bayaqdan da marqat siqnal. Qara maşın nə istəyirəm? Qaqa saxlama sür, qorxulu maşını oxşur. Ay da bunlar niyə saxlamır axı? Neyniyim mən? Vapşe deyin görüm bu nə deyir ha? Nə deyir bu görəyə? Saxla. Ay xanım, nə istəyirsən axı? Tanış olmuram, tanış olmaq istəmirəm. Nə danışırsan, nə tanış olmaq? Sən səhv anlamısan məni. Bəs nə olub ay xanım? Şamaxıdan bura bayaqdan marqat siqnal verirsən. Nə olub bəs? Ay müəllim, niyə əsəbləşirsiniz? Mən sizin dalınızca düşmüşəm ki, götürün mənim bu maşınımı, mənə təcili pul lazımdır. Ay xanım, belə deyəndə mən də deyirəm bu qara maşın bayaqdan mən niyə marqat? Xanım, salam belə ki. Mən də deyirəm bu qara maşın kimdir? Ay müəllim, siz bu çəkirsən niyamətin kredit Bəli. satışına mən də düşmüşəm Şamaxıdan bəri. Niyə saxlamırsınız ay qardaş? Xanım, dedim bu qara maşın kimdir? Marqat eləyir. Nə sürətlə? Qara maşın, mənə bir sən nə lazımdır? Nə lazımdır? Buyur. Mən gözəl tiramı. Salırsan kreditə, mənə 4 pul versin. Problem yoxdur, eləyəcəm. Amma mənim rəsmi iş yerim yoxdur. Olmasın. Ay qardaş. Ay xanım, yoxlayır emas. Hadi ya, deyəndə bir dəqiqəsən. Mənə deməli mənim iş yerim yoxdur. Olmasın. Xanım, şərtləri qoy. Maşın da məndə qalmalıdır. Axı mən bağçaya uşaq aparıram. Şərtlərimizi deyim də kredit. Buyurun. Bax, elədir ki, bu maşın sənə məxsusdur. Gətirirsən bizdə salırsan kreditə 4000 pulumu götürürsən. Maşının nömrəsi dəyişmiş. Maşının qalır özündə. Banka gecikmən var, nəzərə alınmır. Götürdüyün pulu da 20 dəqiqə götürürsən, bölünür aylığa xırda ödürsən. 20 dəqiqə həll. Bəli, gedək bu dəqiqə 20 dəqiqə həll edir. Oldu onda getdi 20 dəqiqə həll edib. Sürün dalımızı. Mən də deyirəm bayaqdan ki.